Gözündə işıqlı dünyaya açar açmaz, üzü zülüm zülmətlər görmüş. Sonralar özü üçün azad düşüncələr məmləkəti qurası, qələminə sarılana dək, siyasi ictimai işgəncələr sərtənəti, yaratmışların ələminə düşmüş poeziya və demokratiya mübarisi Balaş Azəroğlu. Bəli, əbədi hisslər, duyğular qoşusu olan poeziya və ali yaşam aləmi olan demokratiya mübarizliyi. O, bu dəyəri, gözəl yaradıcılığı çox nüansda aldanılsa da, halal çabaları ilə qazanıb. Axı, o özü də xalqını həmişə, hər poema və şiirində yüksək qiymətləndirib, ürəkdən vəsv edib, sözünün gücü, fikrinin tacı bilib. Mən hicranla dolu ömür sürmüşəm, min əzab çəkmişəm, min qəm görmüşəm, axıb leysan kimi gözümün yaşı, fəqət qurtarmışam dardan, çətindən, tək sənin eşqinlə vətən, ey vətən. Şairi mütalə etdikcə, əsil ədib qələmlərinin bütün digər qələmlərdən fərqləndiyinin fərqinə varmamaq olmur. Yalnız öz dövrlərini ifadə ilə, sahiblərin şəxsi feyiz və ya dərdlərini izhar etməklə kifayətlənməyən bu karandaşlar, kağızların o tayındakı kül vətəndaşların da mənəvi rifahının məsuliyyətini daşıyır. Öz yiyələrinin tənhalıq gecələrindən çəkdikləri şirə, həblərlə milyon-milyon aşiqin, min-min vətənpərvərin dərdinə mərhəm olmağa çalışırlar. Balaş Azəroğlunun əsərlərini ona məxsus hər kitabın içindəkiləri oxuduqca, kitabların çölündəki adların o içəri dünya ilə tamamilə doğrultduğu qənaətinə gəlirsən. Bəli, bu il 100 illiyini qeyd etdiyimiz Balaş Azəroğlu da oxucuları tərəfindən sevilən şairlərdən biridir. Daim əsərləri ilə oxucularının qəlbində yaşayacaq və anılacaq.